Davam edirik. Ötən gün akşam saatlerinde Biləsuvarda 5 mertəbəli binada baş veren dəhşətli partlayış bir nəfərin ölümü, 2 nəfərin xəsarət alması ilə nəticələnib. Partlayışın qaz sızmasından baş verdiyi ehtimal olunur. Ümumilikdə binaya ciddi zərər dəyib. Partlayış iki övladıyla mənzilə daxil olan ana işığı yandıran zaman baş verir. Onların üçü de dağıntılar altında kalır. Mən həyətdeydim o vətəndaş gələndə, işdən gəlirlər, çöldə işləyirlər, çiyələk yığırlar. Yoldaşı ilə düşdülər aşağı maşından. Təhlik elədilər mənə, çiyələk gətmişlər. Yoldaşı çıxmadı, özləri çıxdı. İki uşaq, bir ana yuxarı. Mən də çıxdım, getdim. Çıxmağımla Ani Mamet partlayış baş verdi. Xəsarət alan 14 yaşlı Fərqan Əliyeva və 10 yaşlı Yusif Əliyev dağıntılar altından çıxarılaraq öncə Biləsuvar rayon mərkəzi xəstəxanasına, sonra isə paytaxt xəstəxanalarından birinə göndəriliblər. 24-də 4-cü ay 2023-cü il tarixində gecə saat 23:55 radələrində təbbin nəzdində olan Nərimanov tibb mərkəzinin yanıq mərkəzinə 2 xəstə qəbul olmuşdur. Hər 2 uşağın vəziyyəti ağırdır, reanimasiya şöbəsinə yerləşdirilib, müalicə və müayinələr davam etdirilir. Hadisə baş verəndən bir neçə saat sonra dağıntılar altında kalan ananın 35 yaşlı Günay Əliyevanın meyiti çıxarılır. Açar, yolu açar, yolu açar. Açılın. Gel. Məlumata görə ailə bu evdə kirayədə qalırmış və çiyələk təsərrüfatında mövsüm işlərdə çalışırmışlar. Hadisə ilə əlaqədar binada yaşayan 37 ailə təxliyə edilib və müvəqqəti olaraq Olimpiya kompleksinə yerləşdiriliblər. İlkin ehtimala görə qaz sızmadan baş vermişdi. Partlayışdan. Deməli, həm 5-ci mərtəbə zədələnib, həm də 4-cü mərtəbə zədələnib. Lakin 4-cü mərtəbənin tavanı yerindədir, ancaq bir istiqamətdə deməli çökmə var. Azərqaz İstehsalat Birliyindən bildirildi ki, faktla bağlı araşdırmalar aparılır. Baş Prokurorluq və Fövqəladə Hallar Nazirliyi hadisə yerində araşdırmaları davam elətdirir. Yəni ki, daha səhih məlumatı bu qurumların birgə bəyanatından biz görəcəyik. Fürsətdən istifadə edib abonentlərimizi qaz təsərrüfatına aid olan bütün məsələlərdə ehtiyatlı olmağa çağırırıq. Həmçinin abonentlərə tövsiyə olundu ki, texniki şərtlərə uyğun olmayan yer dəyişmələr, məsələn, mətbəxin yerinin dəyişdirilməsi, qaz xəttlərinin çəkilməsində kustar üsullardan istifadə və s. kimi hallara yol verməsinlər. Səadət Ayazqızı, Gülçin Aslanlı, Zaur İsmailov, Şəlalə Qaşırınova, ATV Xəbər, Biləsuvar.